İncəsənət sahəsində çox gözəl bir üçlük var. Bu üçlük sahəsində mən deyərdim, üçlük bir yerdə çox gözəl vəhdət daşıyır. Necə daşıyır? Şairlər gözəl şeirlər yazırlar. Bəstəkarlar ona gözəl mahnılar bəstələyirlər. Rəssamlar da həmin əsərlərə, həmin o sətirlərə baxıb gözəl rəsimlər yaradırlar. Mən bu bugün həmin o mahnılardan bir neçəsini indi burada eşidirsiniz və eşidəcəksiniz də. Yəni bu üçlüyün, rəssamların, şairlərin və eləcə də bəstəkarların gözəl bir yerdə gözəl vəhdət daşımalarını sizi çox xatırlatmaq istədim ki, yəni həm də siz bu incəsənət sahəsinə bəlkə Kamal sən biraz diqqət yetirəsən. Elmin sən diqqət yetirəsən. Burada Elməddin müəllimin ansamblında siz ola bilərdiniz bu gündə. Yəni orada Elməddin müəllimin şagirdlərisiniz siz. Bu sahəyə yəni istəyir rəssamlıq tərəfindən, istəyir şairlik tərəfindən, istəyir bəstəkarlıq tərəfindən. Biraz yaradıcılığınızı göstərsəniz yaxşı olar. Bir xəbər almışam dostlar elindən, əğyarın başına dünya dar olub. Gedib dirəlindən hər ixtiyarı, pozulub şövqəti tarımar olub. Mən demişdim ona, eşit ey insan, qalmayacaq sənə sürdüyün dövran, bilir Azərbaycan, bilir Dağıstan, dərdim el içində bir şuar olub. Arif olay vurmaq uyma şöhrətə, alışdır özünü bağırıbı möhnətə. Bir bax tarixlərə, bax təbiyyətə, al günlərin sonu ağızlar olur. Artıq bu sözlərin nə mənası var, başında bir köhnə qəlb havası var. Onun vurmaq kimi müstəlası var, bir baxın ki, gedib kimə yar olur. Bülbül olub düşdüm bala, nalə çəkdim sola sağa. Səsim düşdüm min bu dala, sustu çəmən, dildi düşən. Şair, nəfəs qodaldın sən. Könül verdim min axşama, pərvanə tək yandım şama. Gözümdən yaş damad ama, şam da dilə gəldi birdən. Şair, nəfəs qodaldın sən. Məclislərə düşdü yolum, gəzli oldu, sağım solum, dedim yatıb rahat olum. Sual qovdu hər rəkdən, şair nəfəs qodalınca. Tüfək alıb sıxdım hava, doğdu günəş, küldü hava. Ceyranları baba baba, cavab gəldi güllələrdən, şair nəfəs qodalınca. Kəndə getdim bir ağrıdır, qıcaqladım məni gördük, o ağrıdır bir anadır. Dedi ki, aç öyrəydim mən, şair nədir qocalıdır. Tola, sinəm, göz qıcaqlar, günəş batmaq ilk səhərdə. İnsan nolu iblislərdə baxır mənə, deyir ki, şair nədir qocalıdır. Başına döndüyüm gül üzü sana, ömrümün ilk sarı yadıma düştü. Şairler vətəni bizim tərəfdən, Tərlanın oynağı yadıma düştü. Okuyun qəlbimi dostan içində, ürək göynərmi aslan içində, payızın fərqləri.